Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Bugün biz daha bir mərhumu yad etmək üçün gəlmişik. Onun adı Zaur Aşiqdir. O vaxtlar biz Zaura onu çəkmişdik. Meyxana ifaçısının qəbrini ziyarət edirik. Allah qəni qəni rəhmət eləsin. Övlad dünyasını dəyişəndə, övlad itirəndə o böyük bir itkidir. Ana üçün, ata üçün. Çox, çox böyük. Deyiləsidir. Saat 8-də ölüm xəbərini eşitdim. Mən vəkilə getdim onu gətirməyə. Hörmətli tamaşaçılar, Ataş Zaur Aşiqin yaxın dostlarından biri olub. Allah sizə köməyiniz olsun ki, gəlirsiniz, yad edirsiniz. Allah sizi var eləsin, Allah köməyiniz olsun. Ataş, soruşardım sənə, Zaur Aşiq necə bir ifası, necə bir meyxanası idi? Tövb, meyxanada hər kəsənin öz yolu var, Zaur. Bu Zaurun da öz yolu olub. Şirin meyxana deyib. İndi bunun, bu o qəşəng-qəşəng ilə tutuzdurdu, amma o demək deyir ki, Zaur yəni təzədir. Yəni təzə deyib, yox. Zaur da bir ardasa 2000-dən zinən o meyxana deyib, 2000-ci ildən, yəni deyib, o vaxtlarda disko olub, kaset olub, yəni çox maraqlı meyxanaları olub, sadəcə qəşəng-qəşəng ilə tutuzdurub, indi hər ən bir cür qisməti vardı, adam var ki, 10 il əziyyət çəkir, heç nə eləyə bilmir, 15 il əziyyət çəkir, 16-cı ildə nəsə eləyir. O deməyə doğru, amma yaxşı sənətkar olub, sözünü deyib. Amma yarımsıq qaldı istək arzuları qəlbində. Hə, arzuları. Nə istədi, ən istədiyi nə idi? Onun ən böyük arzusu idi ki, yəni tanınsın. O biraz şöhrət fərəsi idi, onu beləcə eləcə deyirdi. Efirdə də göstərsinlər, hə? Hə, efirdə də göstərsinlər. O sizin verilişə çıxanda, inanırsan ki, onun bəlkə də həyatda ən böyük arzusunun biri həyata keçdi. Yəni, bunu rəhmətli özü də deyirdi. Mən də eşitmişdim ki, sevinibmiş həmin efirə çıxandan sonra. Hədi. Allah rəhmət eləsin, qəbirin nurundan da olsun, Allah o dünyasını versin. Amin. Amma cavan dünyasını dəyişib, nə yaşayıb, nə görüb. Eyf, Allah rəhmət eləsin. Mən elə bilirdim, o Lənkəranda yaşayır, amma Günəşlidə yaşayırmış. Salam əleyküm. Salam əleyküm. Hoş geldiniz. Zaur Aşiqin siz atasınız da. Bəli. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Gəlmişik yad etməyə, Zaur Aşiq haqqında bir eləyiş çəkməyə. Sağ olun. Allah. Olar içəyə keçmək. Buyurun, buyurun. Gəlçin. Salam əleyküm. Nətəs qədər. Bu da qardaş, Zaur Aşiqin qardaşıdır. Bu da oğlu oğludur, Zaur Aşiqin adını daşıyır, adı Zaur'u xətirdə qoymuşuq. Anadan olanda rəhmətə getmişdi, yoxsa sonradan qoydu? Yox, sonradan olubdur. Sonradan Zaur'u rəhmətə gedəndən sonra? 40-ı çıxandan sonra çıxmamış uşaq oldu, rəhmətə gedəndən 40-ı çıxmamışdan sonra. Əmsinin adını daşıyır. Anam bacım qız gəlir. Əli ayağı düz gəlir. Əli ayağı düz gəlir. 7 oğul istərəb. Bircə dənə qız gəlir. Allah xoşbəxt edin. Bir daha. Bir daha. Anam qız gəlir. 3 dəfə aç. Əli ayağı düz gəlir. 7 oğul istərəb. Bir daha uşaqlı qız gəlir. Bir daha, bir daha. Bir daha. Kardeşin gəlir. Qaça bir tutun, görürüz bağlayın. Səs bağlayın. Böyülə sapsın. Bunu falan yapacağım. Sonra çıxar.
Allah xoşbəxt eləsin. Çox sağ olun. Əvvəla hamımıza xoş gəldin deyirəm. Axşamımız xeyir olsun. Həmişə belə toylarda, ziyafətlərdə görüşək. Bugün mənim həyatda ən xoşbəxt anamdır. Soruşsanız niyə? Məncə bunu sual etməyə dəyməz. Bugün mənim əziz qardaşım, İlqar qardaşımın toy ziyafətidir. İnanırsan, gəl bura baba. Sizlərdən də özür istəyirəm. Bəzən mən sənə deyirəm, deyirəm arxamız bu muskatlara tərəf olur. Amma mən fəxr edirəm ki, mənim arxamda belə qardaşlar dayanıb. Bir də bu muskatları ürəkdən alqışlayaq. Bu məclisi də oradan da feyziyyə verirəm bu qardaşlardır. Allah sizlərdən razı olsun. Papa, həmişə toylarda, ziyafətlərdə gelirik, çıxırıq mikrofon qarşısına. Deyirik, Allah filan qardaşımızı xoşbəxt eləsin. Amma mən bu günləri bu sözü ürəkdən deyirəm ki, Allah mənim qardaşımı xoşbəxt eləsin. Bugün mən öz qardaşımın toz ziyafətindəyəm. Allah İlqar, Lamiya, sizi qoşa qarısın. Valla, Allahdan sənin arzu edirəm. Gələnləri bu vaxtı, mən də bir əmir yəsiniz, mən də oturum bir qardaşımın oğlu üçün və qadiyim. Allah sizi xoşbəxt eləsin. Yazıldı taleyim
çapardı. Bir melek kalbimi dartı kopardı. Sevgimin nurunu zulme kapardı. Eşkimin yollarım aldı karanlık. Sevgimin nurunu zulme kapardı. Eşkimin yollarım aldı karanlık. Cevabı, cevabı, ah bu cevabı. Cevabı, cevabı, oh bu cevabı. Cevabı, cevabı. Cevanlık, cevanlık, oh bu sizden razı olsun. Bir daha ürekten kahiş yerim hamımızdan. Bir beyin kardeş gibi. Bu musiki heyetini ürekten alkışlı ya. Ay sizden Allah razı olsun. Sağ olun. Hoşbeht olun. Giriş eden dedim ki Zaharu Aşık bildiğime göre Lenkeranlıydı. Yoksa yok. Yok. Lenkeranlı. Ben de o böyle bir söhbet yaymış ki Zaharu Aşık Lenkeranlı. Yok. Bakçılı buzonadan adamı. Aslında buzonalısın siz. Evet. Bəs Lənkərana bağlayan nə olmuşdu? Lənkəranda siz dedi, o həyat, həyatı orada keçirdi. Niyə? Orada dostları orada, o havası, o ürəyində üzü biz ki problem vardı. Həmişə o gedirdi orada, ona havası ona düşürdü. O dostları çoxsu. Gəlir burada elə şey. Ha, dostlar çağırırdı Lənkərana, tez-tez Lənkərana gedirmiş. Yoldaşı da Lənkəranlıdır da. Həyat yoldaşı da Lənkəranlıdır. Həyat yoldaşı da oradadır, ona görə orada qalırdı. Lənkəran çox sevdi. Həqiqi mənada Lənkəran uşaqları bunun xəsini indiyə kimi istəyirlər, indiyə kimi zəng edirlər, soruşurlar. Ona görə o şeyə görə, amma Lənkəranlıdır o. Bu zonalıdır. Zahar bu zonalıda var, kasetdə vardı onu, var, rəhmətli Ağa Səlimin vaxtında. Biraz özünüz haqda məlumat verin, adınız, soyadınız. Mən adım Nürəttin, Çərxan bəy Nürəttin İbrahim oğlu. Nə işində işləmişsiniz qabaqlara da indi? Mən qabaq işləmişəm, Vayna zavod vardı, Vayna zavodda işləyirdim. Hərbi zavodda? Hə. Nalaçıq işləmişəm, sonra 16 ildir oxumuşam, qutarmışam. Neçə uşağınız var? İki oğlum vardı. Vəssalam. Hə, qız sad? Yox, Allah təala qız qismət eləmiyib bizə. Böyük oğlu Zavur idi, hə? Bəli, Zavur. Kiçik oğlu, qardaşan nədir? İlqardır. İlqar. Hə. İlqarın da bir övladı var, hə? Hə. Allah saxlasın. Onun da rəhmətli öləndən sonra bir qız oldu da, Lənkəranlı bir qızı var onun. Zavur aşıqın? Hə. Mən Zavur aşıqın istəyir evlənmişdi, evlənim. O birinci dəfə evliliyi alınmadı, ikinci dəfə evlənmişdi. Hətta eşitmişəm, üç dəfə evləndi, va? Yox, eşitmişəm, üç dəfə. Hansı narazı idiniz, hansı yəni, evlilikdən narazı idiniz siz? Mənə ləqədir ki, özləri xoşbaxt yaşasınlar. Mən atayım, mən istəyirəm ki, övladım xoşbaxt olsun, ləvələrim yanımda olsun. Bilsiniz, Zahar mənim, o Zahar elə idi ki, bizi dağ qoydu. Heç kim inanmadı onun ölməyinə. O dərdini heç kimə demirsi. O 2009-cu ildə
O yazıq həm strokada da işləyib, tikintidə türklər, türklərin şirkətində də işləyib. İşdən qorxan adam böyürdü. Yəni ağrıdan əzab, əzabdan əziyyətdən? Əzab, əziyyət yolu. Onun yolu 31 yaşına kimi əzablı keçib onun yolu. Namusda qeyrətli. Bilirsiniz, adamı olurda dost arasında bunda küsmək yox idi. O bir saat keçəndən sonra deyir, məsələn, Zahir müəllim, bağışlayırsınız, mən sizə acı söz deyirəm, üzr istəyirəm sizdən. Bunda elə şey vardı. Hər adamda o yoxdur. Övlad dərdi çətindir mənə. Çətindir, çətin. Saat 8-də ölüm xəbərini eşitdim, mən ləkana getdim onu gətirməyə. Mənə çox təsir edir o. Onun gələcəyi, o sizin proqramınızda çıxmışdı, Ayzaharın verişində. Onu sevinirdi, eşitdiyimə görə çox. Hə, deyir, baba deyir, Ayzaharın verişində. Doğrudan da bütün zoruna, bütün qohum ağraba deyir ki, həyif ondan, həyif. Həyif getdi o. Özü Moskvaya getməli təzdən. Ələ bir aydı gəlmişdi Moskvadan. Deyir ki, baba deyir, Zaharın verişində çıxdımsa, yazıq, bu qədər əziyyət çəkib, o qədər kasetlər bıraxırdı. Bilirsiniz, Zaharın müəllim, bu... Efra çəkmirdi heç kim, hə? Həyət kim çəkmirdi. Sizdən sonra məşhurlaşdı bu. Hə. Dedi Zahar, hələ sən, sizin verişinizdən sonra çox təkliflər gəldi, ona qismət olmadı. Həmişə deyir, mən cavan gedəcəm, mən cavan gedəcəm. Deyirdi, hə? Hə. Niyə, nədən hiss eləmişsiniz? Nə bilim, siz çox əziyyətlə çəkirdi. Və gedirdi, toylara gedib, ora gedib, imkanı olan gedib, kaset çıxadır, bəxt yaxşı idi həyatda. Edə bilmirdi, hə bu? Hə, elə bilmirdi. Epirə çıxa bilmirdi. Deyir, papa deyir, bir də efirə çıxsam, vəssalam. Amma indi bütün Azərbaycan yox, bütün Rusiyadan elə bizə zənglər gəlir. Heç kim inanmır ki, o... Dünyasını dəyişir, hə? O heç kimi dərdini deməzdi. Amma 2009-cu ildə, demirəm, o stroka işləyəndə getdi, mərkəzi klinika getdi. Bunda... Ürək saçmamazlığı var idi. Ürəyində eknokok kistə vardı. Sağ mərdəciyində. Epikrizlər hamısı var. Ay, belə gedib, ay, nə bilim, dozası olur, bilmədiyi şeyi niyə danışsın, ona görə istəyirəm mən. Onun sağlığında niyə demirdiniz onu? Mən həmişə ona deyirdim ki, bala, birdən belə deyirdim, papa deyirdim, mən hələ şeylə məşğul deyirəm, mən lazım deyirəm. Mən sizin verilişlərdə həmişə baxıram, mən fəxr edirəm, məsələn, siz mənə qapıma gəlmişsiniz. Yox, bizim də borcumuz, bizə vaxt istəyirəm, axtardıq, zorla tapdıq doğrudan da. Hətta bəzən meyxana ifasalarla soruşanda, bilmirəm, bilmirdilər, yoxsa demək istəmirdilər nömrəsini? Yox, nömrəsi Nömrəsini bilmirdilər, ola bilər. Niyə bilmir, hamısı bilir nömrə. Vermək istəmirdilər onda, yoxsa? Nə bilim, valla, onların öz işləri. Dostu kim idi meyxanada? Meyxanada, bir Ataş. Ataşın dostu idi? Ataş bu evin adamıdır. Ataş mənə, əsə belə, üçüncü oğlumdur. Mən onu çubağa ayırmamışam. Ataşla ikisi həmişə, Allah canını sağ eləsin. Bunlar uşaqlıqdan bir yerdə elə meyxanaya bunlar gəlirlər. Niyə Zaur atasının adını, soyadını götürmədi? Zaur aşiq. Aşiq ümumiyyətlə nə demək idi? Aşiq, o bizə o sənətin vurğunudur. Ha, sənətin aşiqi. Çoxsu deyildi, o da şey deyildi, vüqarı verişlə deyildi ki, aha. Aşiq deyildi, elə bir aşiq, aşiq deyildi, bu meyxana deyildi. Aşiq başqa, aşiq başqa deyildi orada. Hə. Bu, onu bir nəfər deyildi, Zaur deyildi, sən bu sənətə çeysən, ay bu zonalı, ay zabıratdı, arvat tərəf zabıratdı, mən tərəf bu zonalı. Dedim, sən bu qədər kaset çıxardırsan, bizə çaşbaş salmışsan. Gəncədə də getdi işlədi də. Xanınıza çağıra bilərsiniz mi? Yox. Bir iki söz soracağam. Yox, ağlayacaq. Yox, niyə ağlayırdı burada yanında? Xanım, gəl bura. Yoldaşınızla da bir görək. Adı nədir? Adı nədir? Gülnarə xanım. Gülnarə xanım, gəlin bura, xahiş edirəm. Bir iki söz soracağam, vəssalam. Danışan bizə, ağlayacaq. Bir iki söz soracağam, heç nə deyiləm. Xahiş edirəm, bir dənə gəlin bura. Gəl Zahar, gəl sən bura, gəl bura. Gör adını nə qəşəng bilir, hə? Gəl görüm o. Hə, o, gəl indi o qəşəng-qəşəngi buraxım, görəcə o idi. Hə, yaxşı, gəl görüm kim səni. Bir iki söz soracağım, gəl çağır bura. Ax. Olmadı heç də əyan, hər sirrimi bildim özüm, etmədim üçün sevgidən hər aşiqə söz gözəli. Zahur eşqində əsir,
Məcnun kimi quldur sənə, nə desən səndən razı, baş üstə ya, düz gözəlim. Salam əleyküm. Nə tərsiz? Bir şey eşitmişəm, bir ana kimi, atadan soruşmadım, sizdən soruşmaq istədim. Güya dünyasını dəyişənə qədər siz nəsə küslü olmuşsunuz, inciliyiniz olub övladınızla. Elə bir şey var? Yox. Elə bir şey olmuyor, va? Yox. Nəsə, ikinci dəfə evləndiyinə gəl. Hələ rəhmətə getməmişdən inanırsınız, qız 8-in yarısı keçinəyib. Amma 2-in yarısı mənimlə telefondan danışdı. Həmən günü. Danışdıq. Nə bilim, yaxşı idi. Amma eşitdimə görə ikinci dəfə evləndiyinə görə siz narazı olmuşsunuz ki, bizim xeyr duamız olmadan gedib evlənmişsən belə elə. Yox. Elə bir şey yoxdur. İki oğluz var. Bir Zaur Aşiq, Allah rəhmət eləsin, bir də İlqar. Eşitdimə görə bir də Zauru bu oğuldan daha çox istəmişsiniz. Biz fərq qoymamışıq. Aha. İkisi də eynidir bizim üçün, amma ki, nəsə, o başqa idi. Mən fəxr edirdim ki, o başqa idi. O bilirsiniz necə idi, o belə... Bayvo uşaq idi, necə deyim? Mərd, ha? Mərd uşaq idi. Bir şey də deyirlər ki, şayələr, söhbətlər yayılır ki, o öz evini yıxdı. Bu barədə nə deyə bilərdiniz? Yəni, özü-özünə etdi. Ətrafında olanlar, məncə, deyirlər ki, onun nəsə, yəni, əhalisində olan dostları yaxşı olmayıb. Niyə, dostlar yaxşı dostlar, niyə? Sahib olub, bayram mənim dostluyum, meyxanası ataşdı, onun dostları pis olmayıbdı. Sabuxu xırdalandı, onlar niyə, dostlar pisdir, kuruğu... Atadan soruşdum, anasından soruşaq. Lənkirana bağlayan nə idi? Yoldaş oradan idi onun. Yoldaş tərəfə yıxılmış ki, öyrə deyək, yoxsa nəyə görə? Yox, nəsə bilirsiniz, o xəstəliyinə əlaqədər həmişə deyirdi ki, oranın havası düşür mənə, Lənkirana. Deyir, ora gedirəm, elə bir-biraz rahat oluram. Onda biraz ürəyində problemi var idi. Bura gəlirdi, deyirdi, yox, yəmə, amma bura sıxır elə bir mənə. Havam çatmır. Amma ora yaxşıdır. Neçə övladı qaldı? Birinci xanımdan? Birinci xanımdan bir qızı? Yox, birinci xanımdan iki qızı var. İki qızı, sonra ikincidən də... İkincidən də bir qızı oldu, onda ki, də qismət olmadı. Oğlan vermiyor, hə. Çözü görmədi onu, məsələn. Deyirdi ki, mama deyir, oğlum olsa, aşıq qoyacam adını. Necə? Deyir, oğlum olsa, deyir, aşıq qoyacam. Qızım olsa? Qızım olsa, adı nə idi günləri? Əsnad. Əsnad qoyub, o Qurandan götürüb. Onun zarı mənim burada, görürsünüz, hər şeyi burada da bana. Möhri, zadı, hər şeyi. Bu hamısı zara aiddir. Anası demir bunlar, heç birini. Yadigarı qoydu, getdi. Toy yadınızdadır? Toy, ilk toyu. İkinci toya mı getmədiniz, deyəsə? Yox, getmədik. Amma birinci, yəni sevinə-sevinə, ürəklə getdiniz, iştirak elədiniz. İkinciyə getmədik, yox. Özü seçmişdi birincini, yoxsa siz... Yox, elə özü, elə birincini də özü. Hamısı özü seçib. Və ikincini də, nəsə... Birincini də xoşbəxt olmadı, yoxsa? Yox, olmadı. Olmadı, nəsə alınmadı. Nə deyə bilərdiniz? Yəni, çəkirik, təqdim edirik. Bu həftə inşallah efirə gedəcək. Zaur Aşiqi efirdə görmək sizin üçün xoş idi mi bir ana kimi? Əlbəttə. Bizim efri xatırlayırsınız, tamaşa etmişdiniz onda. Mənə qədər ən sevdiyi elə o vaxtlar olmuşdu ki, efrə çıxdım. Efrə niyə qoymurdular sizcə onu? O vaxt zarmaz, özünüz bilirsiniz ki, imkan dərəzindir. Kimin şeydir də gedən bilirlər. Necə? O vaxt bizim çamışın gəlib maddi cəhət olmaz. Bu yazıq əli nə qədər eləyir, məsəl üçün, gedib, biliyorsun, 700 dollar şey bıraxırdı. Diski çıxartmaqsın, kaset çıxmaqsın. Deyib, baba, bir dənə klip çəkdirsəydim, o da Allah qaynımın canısı böyük dayısı apardı, çanqa çaldı, belə özləri çəkdirdi, klip çəkdi, hə. O arzusu böyükdü. İndi uşağım indi-indi gəldi, tanınırdı hər yerdə, əcəl apardı onu. Uşaq pis olanda, ümumiyyətlə, övlad yaxşı olmayanda, yaxşı çıxmayanda, ana yaxud da ata o uşaqlıq anlarını, o əzab əziyyət çəkdiyini xatırlayır. Amma siz o övladınızı belə tez bir zamana itirdiniz və ürəyizcə
belə deyək də, onunla yaşaya bilmədiniz və öz hisslərinizi ona bildirə bilmədiniz. Yəni, bir toy belə oldu, ikinci toy belə oldu. Nə xatırlayırsınız? Zaur Aşıqdan nə yadınıza düşürtəsiniz? Bilirsiniz, Zaur Məlim. Qoy danışın, anası. Aha. Aha. Mən danışım onun yerində də. Aha, buyurun. Yəni, bala... Bilsin necə adamdır. Oturdu qohum ağrabazad, məsələn, bir məclis olsun ha. O, Molla Nəsəddin ləsifələri var, adamı güldürsün. Heç nədən tut, bir dənə qapı açacaq sənə üçün, tut qarını, bağışlamayın, tut qarını gülgünə. Belə adamıydı. O, yəni, meclis aparan, məsələn, qohum sevən, çox belə qəlbi açıq adamdır. Məsələn, atayamıyor, məni, deyirəm, Aycar, deyə belədirin, şeylədirin, yəsən, spor düşür məni, aslana qoşuyanan kimi bir dənə mesaj görür, papa qələt edin, bağışla. Bağışla. Babanın, mən ona görə həmiş keçirdim orada. Yox, ürəyi təmsil edir. Ürəyim ağrımda yoldaşıma dedim ki, nəyəsə zahar da olacaq. Amma öğlən günü, elə deyilək, ölüm, heç nə istəyirəm zahar. Amma atamın görəkdir, deyiləm, həmişə, bu balaca nəvəmin canına andı çirəm. Mənə ürəyim ağrıyanda, yoldaşıma dedim ki, günlərdə nəyəsə olacaq oyuna, nəyəsə zahar bir şey edəcək. Nəsə problemə? Həkim də deyər ki, buna sən bir həftə ömrün var, öləcəksən. Durub burdan getdim mən həkim yanı, dedim, utanmırsan, bunun atası var, yanı, xəstə elə söz deməzlər, axı, sən həkimsən. O, bir ay, Zahar mənim, biz elə bildik ki, bu adam özünü də döyürdü. Nə qədər dərmanla, bunu hara apardım. Axırı gətirdim o şeyi çatdırdım. Getdim Moskvaya, baba gedirəm, o qarın çoğun baxdım, dedim, ay, sən fevral onu hara gitsin, samar tutun. Getdi, indi kimi də. Bir aydır keçməmiş gəldi, görəməli telefonda zəng gəlir. Zahar gəlməsən, Ulyanskın sən konsertin var, ora bu qismət olmadı. Qardaşınıza dəstək idiniz? Əlbəttə ki. Meyxana ifasısı idi və belə deyək, harada görəndə sizi də tanıyırdılar ki, Zahar Aşıqın qardaşı da məncə. Nə kimi belə dəstəyiniz olmuşdu və yaxud da indi Zahar'ın yoxluğu necə hiss olunur? Çox pis. Çox çətin. Sinana mümürük, kürəhmətə gedir qardaşım. Sizlə belə yəni, açıq idi arası, yoxsa yəni, hər sözünü deyirdi? Açıq idi. Ən böyük arası nə idi? Ən böyük arası o idi ki, yəni. Popülər olsun. Popülər olsun, yəni qabağa getmək. Amma bir şey içmişdim, güya bir maşın istəyirmiş, bir də popülərlik istəyirmiş. Ha, şükür Allaha, yəni. Oldu da. Maşın, oldu da. Nə, hansı maşın istəyirdi? Gəlin yaxın. O, ki, BMW-dir. Ha? BMW-dir. Fərq eləməz. Nə biləm? Maşın istəyirdi. Həmçinlik BMW istəyirdi. Özə X5 seriyası. Aha. Ala bildin sonrası? Yox, ona qismət olmadı X5, amma Mercedes var idi. Bayaq yoldaşınıza mən sual verdim. Dedim ki, ana dünyasını dəyişir, ata dünyasını dəyişir, qardaş, bacam, övlad dünyasını dəyişəndə, övlad itirəndə o böyük bir itkidir, ana üçün, ata üçün. Çox, çox böyük, çox böyük zaman. Yəni, deyiləsi deyil. Allah qəni rəhmət eləsin. Onun mahnısında belə bir sözlər var, qəşəng, qəşəng. Sözlər necə idi onun? Sevgilim anladım məni. Aha. Sevməyib, anladıb məni, sən demə fırladın məni, qəşəyən, qəşəyən. Kimə aid edib onu? Nə bilim, valla. Var idi elə bir şey, yoxsa? Yox, elə belə. Qafiyyə də açıb qafiyyə ilə gedir. Sosudakı qəşəyən, qəşəyən mədaliyyəsində görə. Onu kim demir, kim alına salmış o qəşəyən, qəşəyən? Özü. Özü fikirləşmiş. Heç kim özü. Özü. O, bir sən necədir, zaman? Məsələn, orada... Görsən, bu blatlar mahlılar giyir. Dedim, abala, sən birdən televizyon çağırsalar da, sən gibi olduq insan olayı. Ay, sən. Amma bizim efirə görə, sadəcə bizim efirə görə onun sözlərini dəyişdi. O sözlə biraz başqa sürəkdir. Efirə görə mən dedim ki, onu efirə verə bilmiyiz, içəri dəyişir. Mən zaharam, deyir. O, cavanlar üçündür, məsələn, maşında doxdur. Ay, sən. Efirdir, mən də, efirin etikası vardı. Təbii. Axmazat dörüm ki, gedim, onu çəliyim. Öldüm, düzü qoşum, lənkaran çəlib də. Dostları vardı, Allah rəhmətli, bir-iki dən dostu vardı, bunun hansı ki, patates gələn, qabağa çəkən. Onlar da avarə düşdü, rəhmətə getdi, ondan sonra pis oldu. O tərtərdə bir dostu vardı onun, adaşı, o da getdi rəhmətə. Çox pis oldu, deyir, onlar getdi, mən çıxıb gezim cavan, deyir. Elə deyirdim, aman, deyir, mən ölüb gezəməyə, ondan sonra mənə qədrimi bilir, deyir.
Deyirəm, abalat, yan görəndə ölümlə danışsa, sən rindindir başlayırsa. Hə, yəni nə narazılığınız var, nə deyirdiniz ki, oldu? Deyir, işləmirsən, yoxsa necə? Hə, anası ilə deyirdim, mən yox. Anası deyir ki, sən onları çəkirsən, sən onu xarab edirsən, qoymursan. Dedim, hələ mən ölməmişəm, hələ mən canım, yüreğim. Hə, anası deyirdi ki, işləsin. Ged işlədə balım, ged işlə. Çoxsa ona görə narazılıqdır. Nə saxlayırsınız ondan evdə, nə qalıb? Onda, onun qalstuğu qalıb orada, şey qalıb, hamısı qaldı lənkaranda. Onlarla münasibətiniz yoxdur? O xanımla... Belə yox. O qayını gəlir, gedir. İkinci yollaşıdır da, o yoxsa birinci? Birinci yollaş aralı idi? Birinci, Gəncəli. Gəncəli. 2007-də onlar boşandılar. Onlar heç danışmaqsa, mən barmaq. Yəni, kostümü qalıb, köynəyə qalıb... Yox, kostümləri oradadır hamısı. Mən durub, yoldaşıdır, mən deyəmərəm ki, belə onunla kostümünü çeyirik. Bir-iki dən... Köynəklərini götürdü, dedim ki, anası qoxulur iyi, o həmişə duxu sevəndir. Dedim, abala, bu duxu ilə sən çimirsən. Elə çox vurur da. Hə, deyim, qardaşı alırdı, məsələsin, gizlədirdi. Özünki olan özünü gizlədirdi. Deyirəm, nə olur, bizimki istədirsə, özünki gizlədirsən. Çox özünə baxandı. Ay, Zaur. Ay, bəri bax, görmür. Adın nədir? Haşan bir. Yox, əşəyə yoxdur. Adın nədir? Cavu. Deyə, Zavur görüm. Adə. Zavur da görüm mü? Onki adə. Bu da balaca Zavurdur, hə? Allah saxlasın. Sağ ol. Arzularım deyildi daşa, ümidlərim çıxdı da boşa, hər şey edər, hissə kədər, döndü gözlərim də yaşa. Bir dəfə, bir dəfə atmışsan odlara, elə yandırmışsan sevmərəm. Həsrətə qul etmə məni, bağla məhəb etmə məni, dur gəlirəm, yarırəm, sən də atıb getmə məni. Bir dəfə, bir dəfə atmışsan odlara, elə yandırmışsan sevmərəm bir daha. Türkiyənin tanınmış brendi olan King Elektrik Mətbəx Havadanlıqları yaz-yay kampaniyasına start vermişdir. Nahar, mətbəx, təmizlik, fərdi baxım kimi yüzdən çox məhsul növü ilə uyğun və əlverişli qiymətlərlə mağazalarımızda. King Türkiyənin öndə gələn elektrik ev alətləri markalarından biridir. Və eyni zamanda bəyan edim ki, 4 il zəmanət verən tək markadır. King Elektrik Məşəd Avadanlıqları hər hansı birinin evinə alan müştəri başqa bir markanı heç də arayıb axtarmayacaq. 2 ildən çoxdur ki, Azərbaycanda istifadəçilər artıq King markası ilə tanışdır. Onu da deyim ki, artan bir satış qrafiki buna bir səbəb olaraq söylənilə bilər. Azərbaycan istifadəçiləri King markalı məhsullarını evlərinə almaları ilə, istifadə etmələri ilə, keyfiyyətini öz gözləri ilə görmələrini tövsiyə edirik. Ünvan, Sədərək Ticarət Mərkəzi, 1 mərtəbəli elit, sıra 4, mağaza 17. Telefon nömrə 055-421-80-80.
eləsin saza gəlimiz, yaraşır tərifə sözə gəlimiz. Amandır gəlməsin gözə gəlimiz, yaraşır tərifə sözə gəlimiz. Amandır gəlməsin gözə gəlimiz, yaraşır tərifə sözə gəlimiz. Aşıq Samirə alqışlar. Həmişə müğənni oxuyanda ansambl ayaq üstə qalxır. Qalxın ayaq üstə. Xoş gəlmisiniz sizlər. Hamı bir nəfər kimi. Ay, sağ olun. Ansambl təqdim edin. Aşıq Samirənin gözəl ifasını, gözəl oxuduğu mahnını müşayiət etdilər. Əyləşin uşaqlar, çox sağ olun. Xoş gəliblər. Hər biriniz xoş gəlmisiniz. Ansambl təqdim edim. Biz də burada rəhbər Emin qardaşımızdır. Adı var? Nəfəs alətləri. Emin. Yox, ya ansamblın adı var? Ansamblın adı ümumi. Aha. Yox, ad qoyulmuş. Emin, sonra qardaşın adı nədir? Alim, Toğrul, Namiq, Eyşən. Gəlinim, gəlin gətirən vaxtın deyil. Gəlin, gəlin. Hələ ki, özümüz gəlin. Mənə bala-bala deyir, sən yaxşı olardı. Çoxu deyəcəksin, nə belə məcbur idi, Zaur getdi, Samirə xanımı çəkdi, qoy sonra çəkərdi, yaxud da əvvəl çəkərdi. Bəlkə də bizi qınayarlar, amma qınamayın, bu da bir savabdır da. Çox qalmayın, efirsiz. Xoş gəlmişsiniz, hamılıqlar. Amma boş qalıb yerlər, bilmirəm niyə alınmadı. Var mı? Gəlirlər. Niyə gəlmirlər? Niyə evə qonaq dəvət edirsiniz də? Valla, bir yandan qınayıram, bir yandan qınamıram. İndi hamısının belə toy vaxtlarıdır, toyları var, işləri var. Efir də lazımdır, amma kimi məcbur eləsin, dəvət edirik. Gələn sağ olsun, gəlməyən yenə də sağ olsun. Məsləhət bilən gələr inşallah. Kimlər gəlib yenə çox xoş gəliblər. Tıxaclar da doğrudan çox da ola bilər, onun üçün gecikirlər. Xoş gəlmişsiniz əzi. Nə var, nə yox? Çox sağ olun, xoş günlərə gələk. Hər şey əladır, salamatçılıqdır, şükür Allaha. Tıxaclar çoxalıb şəhərdə. Tıxacdır, bəs sizə tıxac deyil? Yox, indi nə bilim, mən biraz uzaqda yaşayıram deyən tez çıxıram evdən. Xoş gəlmişsiniz Vüqar müəllim. Məşdağdan gəlib, ey qardaş. Çox sağ olun. Mən Samirə xanımın evini elə öz evim qədər əziz, doğmalarımın evi qədər əziz bilirəm. Bura gəlməyə... Ona görə əli boş gəldim. Əli bir kafe dalıydı, bir yanı verir. Göndərmişəm, dün əli... Hansı, olar sən gör. Həci, siz də xoş gəlmişsiniz. Çox sağ olun. Bir bazı məlumat verək müəllim haqqında, elə Həci siz verin. Olar mı? Yaxud da elə Samirə xanım. Mikrofonu verin orada var. Həci, qoy qalsın sizdə. Olsun. Etibar müəllim, deməli, Köroğlu ansamblının yaradıcısı, rəhbəridir Qasım bəyli. Və mən deyərdim ki, ansamblın son üzvlərindən biriyəm. Mənə qədər Teyyub müəllimdən də əlavə, daha bu gözəl xalq artistlərimiz, əməkdar artistlərimiz var ki, o ansambldan bəhrələniblər, keçiblər, dərs alıblar. Yəni, Etibar müəllim yetirmələri çoxdur. Son yetirmələrindən biri də bizik belə. Ansambl yenə də fəaliyyət göstərir? Var, ha, yenə də? Bəli, lazım olanda göstərir. Lazım olanda? Bəli. Lazım olmayanda? Lazım olanda göstərir. Salistiniz kimindir, Etibar müəllim? Salistlər hal-hazırda gördüyümüz salistlər də olur. Yəni ki, baxır. Təzə yetişdirə bilmirsiniz? Mən özüm indi hal-hazırda ansamblində var, Azərbaycan Dövlət Filarmoniyasının mahnı bələqiz ansamblının musiqi rəhbərliyi işləyir. Yəni, yaradılığımı inkişaf edir, yəni ki... Gedir. Bəli, gedir. Yaradılıq yana bilməz, yəni ki, balıq susuz qala bilməz, mən dələnci. Vüqar müəllim, qardaşı tanıyırsınız? Yox. Yox da. Mən nə dedim? Dedim, yox, yox. Vüqarı tanıyırsınız da, Vüqarı da tanımayan adam var. Buradan gəlməyib, bu uzaqdan gəlib. Bura adamı deyil, yox. Haradan gəlmişsən, qardaş? Lənkərandan gəlir. Yox, Lənkəran demədin. Danışma, mikrofonu qoy hələ. Asma hələ. Elton gəlməlidir, gəlir uşaqlar. Başa düşəmirəm, bu adam bir tərəfdən efir istəyir, bir tərəfdən mənə zəng salır, zaur, belə zaur, mənə nə vaxt çağıracaqsan, çağırıram, belə də gəlmir. Bu nə olan şey? Ağır adamdır. Ağır adamdır. Lift yürəyə götürmür, pləkən ayaq. Həzir, sizə söz verək. Gözəl bir ifa et, canlı-canlı oxuyun, ansambl buradadır. Müzik
bimarım üçün musiqi dərman kimidir. Dili bimarım üçün musiqi dərman kimidir. Onsuz aləmdə bu aləm mənə zindan kimidir. Bunu dar dərdi qəmi kim eşidər musiqini aman. Bunu dar dərdi qəmi kim eşidər musiqini. Sanki dünya o zaman bağ gülüstan kimidir. Bəxtəvər kimsədir o xəlq ki var musiqisi. Bəxtəvər kimsədir o xəlq ki var musiqisi. Musiqi bilməyən ölkə necə bir kimidir. Meyvələrdən üç meyvə var, üçü də balam yeməli. Meyvələrdən üç meyvə var, üçü də balam yeməli. Biri alma, biri heyva, biri nar. Biri alma, biri heyva, biri nar. Biri alma, biri olsun. Söze attı ama o çağırmak bizde yol bura. Kimin çekir ise de özleri çağırır. Qonaqları özleri dəvət edir. Yok öyle şirin söz dedim ki şirin olsun. Yok öyle şirinlik deyənler çok olur. İzzət Bağırov da deyir ki vaxtında məni çekmedin Zar, mən sənin verişlərə gəlməyəcəm. Dedim biz bu vaxt müqavilə bağlamamışdık ki 10-cu veriş İzzətdə olacaq. İzzət kardeş biz kardeşik bir yerde oxumuşuq, inşallah növbət verişə dəvət edəcəyik. Bu kardeş ki görəb mən hündürəm, yoxsa siz? Mən mikrofonu götürürəm. Belə demirəm,
Pencək Elad tutandı. Ona görə. Emil bəyə dərin təşəkkürümü bildirirəm. Artıq hər kəs Elad ustan geyinir. Kişi geyimləri Azərbaycanda tanınmış brendlərdən biridir. Bir qardaş gətirmişəm bura. Deyir ki, Vüqarla meyxana deyəcəm. Deyə bilər? Hamı deyir deyilə. Nətər hamı deyir? Deyir, Elton da deyir meyxana. Hə, Elton da qəşəng meyxana deyir. Heç deməyib, amma ilk dəfə deyəcək, gör necə deyəcək. Hə, Allah saxlasın, desin. Özün amma qiymət verərsən, ola? Qafiyanı özün düz qoş. Hə, mənlə desin. Aha, sənlə, ikiniz. Desin də. Qoşular o da. Gəl, qardaş, hələ adının soyadını demirəm. Görək deyə biləcək, deyə bilməyəcək. Tələbən olsun da, elə bil ki. Allah saxlasın. Həm əlimin duzu yox deyə. Olacaq. Başlayaq görək qafiyə nə olsun. Amma qəşən bir qafiyə olsun. Musiqili olsun. Hə. Alqışlayaq bir. Sən necə aşıqsan sazın olmasa, sən necə aşıqsan sazın olmasa, sən necə aşıqsan sazın olmasa, şirin səsin xoş avazın olmasa, şirin səsin xoş avazın olmasa. Əgər sənə mən düzgün öyrədim üsul, sən də mənim kimi idamış qaçmağı, sən tələbəliyə eləyərdim qəbul, əgər özün etirazın olmasa, əgər ki bir etirazın olmasa, sən necə aşıqsən sazın olmasa, sən necə aşıqsən sazın olmasa. Hər şairin sözdür əldə silahı, bir söz desəm yadda qalar şifahi, bu təbi mənə bəxş eləyib ilahi, ömür heçdir alın yazın olmasa, ömür heçdir alın yazın olmasa, sən necə aşıqsən sazın olmasa, sən necə aşıqsən sazın olmasa. Hərdən salamlayarsan, sən məni bir hərdən salamlayarsan, şirin xoş sözlərlə kəlamlayarsan, sən bir işi necə nizamlayarsan, düzgün daşı ilə tarazın olmasa, əgər düzgün daş tarazın olmasa, sən necə aşıqsən sazın olmasa, sən necə aşıqsən sazın olmasa. Balacaq qulaq as bu zaura, bir bax onda qamətə saf qürura, zaur dəvət edib gəlmişik bura, sən mi gələrdin zakazın olmasa, sən də gələrdin zakazın olmasa, sən necə aşıqsən sazın olmasa, sən necə aşıqsən sazın olmasa. Bu rus sözlərini də qoy bir kənara, Arifə bəs eylər bircə işarə, Zaur səni tapşırmazdı vüqara, Bu talihin alın yazın olmasa, Bu qismətin alın yazın olmasa, Sən necə aşıqsən sazın olmasa, Sən necə aşıqsən sazın olmasa. Bura, şairin söz sətrinə gəldi bura, Samirənin xətrinə gəldi bura, Sözün qiyməti yox bazın olmasa, Söz və qiyməti yox bazın olmasa, Sən necə aşıqsən sazın olmasa, Sən necə aşıqsən sazın olmasa. Hər evin həmişə Samirə qonaqlı olsun, Gələn qonaqların maraqlı olsun, Ol ailən oğul uşaqlı olsun, Samirənin tezliklə oğlu olsun. Mən qızın deyərdim qızın olmasa, Mən qızın deyərdim nazın olmasa, Olardım sazın olmasa, Sən necə aşıqsən sazın olmasa.
olmuşsun, insandan yaranıp insan olmuşsun. Bu meydanda merdümerden olmuşsun, Samire'nin sesine heyran olmuşsun. Sazın da laldır ki nazın olmasa, sazın dili laldı nazın olmasa. Sen nece aşıksan sazın olmasa, sen nece aşıksan sazın olmasa. Olur atırız işi gücümüzü, bir yerde tez tez görersen üçümüzü, bir yerde tez tez görersen üçümüzü. Hem Samire'ni götürür hem de hacımızı, hem de bizim bu etibar hacımızı. Rizvan'a vermezdik biz öz bacımızı, sen de o kişilik obrazın olmasa, senin o kişilik obrazın olmasa. Ben neye aşıksan sazın olmasa, sen nece aşıksan sazın olmasa, der sazın olmasa. Bravo. Sen hardan bildin o aşıkdı? Sen hardan bildin o aşıkdı? Aşıktı, aşık. Necə? Deyirəm, aşık olmağını bilmirdim. Aşık, bunun aşık olduğu, onun aşık olduğunu. Ha, aşık. Ha, aşık. Hətta aşık, elə gərək aşığın bir sazı ola ki, dərdini söyləyə də. Mən əslində aşık dedim, sən necə aşıksan? Qəşəngdir veriliş, qəşəng gedir, gözəldir. Valla gözəl alındı. Sən heç nə tutmadın? Mən heç nə tutmadım, yox, mən elə şeylərin aram yoxdur. Gəl aşığa söz verək, yoxsa aşığa. Tam tanımaq istəyirsən onu? Tanımaq istəyirsən onu yaxşı? Tanımaq istəyirsiniz yaxşı yaxın. Bunu mənim başımda çatlatmayın. Bu kişini təqdim edəcəksənsə, qoy hamı tanısın. Qardaş qalx bura. Yaxşı meyxana dedi amma. Yəni yaxşı dedi. Öldü qafiyə çətindir öz aramızdı. Dedi deyə bildi. Yəni az söz gəlir deyə yəni çətindir. Söz az idi. Biz çalışırıq ki ötəsindən gözəl gəlir. Elə insanlar var ki, oradan da istedadı var, onları efirə çıxardaq. Kimdən aldım qardaşın nömrəsini? Necə nə indi eşidəcəksiniz? Bəlkə deyəcəksiniz ki, bu nə idi? Ansambl xahiş edir. Canlı canlı olar mı? Sevdiyim ağladım məni, sevməyi balladım məni. Sən demə fırladım məni, qəşəy. Gözəllərdə yoxdur vəfa, dərdimə görmədim şəfa. Yar verir aşiqinə cəfa, qəşəy. Qəşəy. Lənkaran istedadıyam, fəxri bu yurdum adıyam. Mən bu vətən övladıyam, qəşəy. Qəşəy. Vətən damarımda qanım, mənim candan əziz canım. Yaşayır Azərbaycanım, qəşəy. Çağıyam dostlarımın dayağıyam, mən sizlərin qonağıyam. Qəşəy. Meyxanamı şən demişəm, şahidi sən demişəm. Qəşəy mən demişəm, qəşəy. Ulu tanrım Quranım var, Mehdim axır zamanım var. Müsəlmanam imanım.
qızım var qəşəy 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 Allahımdır kömək mənə verən nəfəs ürəy mənə odu yetirən çörəy mənə qəşəy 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 Yusifi zindan atıb Qeysi də məcnuna Yaz eləyir, bülbüllər avaz eləyir Qızılına naz eləyir Qəşəy, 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 qəşəy Qəşəy, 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 qəşəy Şair sözün düzünü dedi, meyxana məcüzünü dedi Zavr aşık sözünü dedi, qəşəy, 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 qəşəy Söhbətimi edim qısa, ürəy da istəyir susa Müşayət eylədi Musa, qəşəy, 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 qəşəy Çox sağ olun, təşəkkürlər, çox sağ olun
Kaş öleydim, yar öleydim, kaş öleydim. Seni terk ettiğim anda kaş öleydim. Bir itibarım, yok itibarım. Bağışla yarım, günahkarım. Bir itibarım, yok itibarım. Bağışla yarım, günahkarım. Bir itibarım, yok itibarım. Dili bimarım üçün musiqi dərman kimidir. Dili bimarım üçün musiqi dərman kimidir. Onsuz aləmdə bu aləm mənə zindan kimidir. Unudar dərdi qəmi, kim eşidər musiqini aman. Unudar dərdi qəmi, kim eşidər musiqini. Sanki dünya o zaman bağ gülüstan kimidir. Bəxtəvər kimsədir o xəlqi ki var musiqisi. Bəxtəvər kimsədir o xəlq ki var musiqisi. Musiqi bilməyən ölkə necə viran kimidir. Meyvələrdən üç meyvə var, üçü də balam yeməli. Meyvələrdən üç meyvə var, üçü də balam yeməli. Biri alma, biri heyva, biri nar. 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 Alma sənin, heyva da sənin. Nar mənim bala, nar mənim. Alma sənin, heyva da sənin. Alma sənin, heyva da sənin. Bir yol gəlməli, sən gəlməli. Ayda bir yol, həftədə bir yol gəlməli, sən gəlməli. İldə bir yol, ay zora gəlməli, sən gəlməli. Ayda bir yol, həftədə bir yol gəlməli, sən gəlməli.
sağ olun. Sağ olun. Həcəyə eşq olsun. Sözə artdı, amma o çağırmaq bizlik olmur ha. Kimin çəkir isə də özləri çağırır. Qonaqları özləri dəvət edir. Yox, elə şirin söz dedim ki, şirin olsun. Yox, elə şirinlik istəyənlər çox olur. İzzət Bağırov da deyir ki, vaxtında məni çəkmədin Zar, mən sənin verişlərinə gəlməyəcəm. Dedim, biz bu vaxt müqavilə bağlamamışdıq ki, 10-cu veriş İzzətdə olacaq. İzzət, qardaş, biz qardaşıq bir yerdə oxumuşuq, inşallah növbət verişə dəvət eləyəcəyik. Bu qardaş ki, görə mən hündürəm, yoxsa siz? Mən mikrofonu götürürüm. Belə demirəm, pencək Elad ustandı. Ona görə. Emil bəyə dərin təşəkkürümü bildirirəm. Artıq hər kəs Elad ustan geyinir. Kişi geyimləri Azərbaycanda tanınmış brendlərdən biridir. Bir qardaş gətirmişəm bura. Deyir ki, Vüqarla meyxana deyəcəm. Deyə bilər? Hamı deyir deyil. Nətər hamı deyir? Elton da deyir meyxana. Elton da qəşəng meyxana deyir. Heç deməyib, amma ilk dəfə deyəcək, gör necə deyəcək. Hə, Allah saxlasın, desin. Özün amma qiymət verərsən, olar? Baş üstə. Qafiyanı özün düz qoş. Hə, mənlə desin. Yox, aha, sənlə, ikiniz. Desin də. Qoşular o da. Gəl qardaş, hələ adının soyadını demirəm. Görək deyə biləcək, deyə bilməyəcək. Tələbən olsun da, elə bil ki. Allah saxlasın. Həm həlmin duzu yox deyə. Yox, olacaq. Başlayaq görək qafiyə nə olsun. Amma qəşəng bir qafiyə olsun. Musiqili olsun. Hə. Alqışlayaq bir. Sən necə aşıqsan sazın olmasa, sən necə aşıqsan sazın olmasa, sən necə aşıqsan sazın olmasa, şirin səsin xoş avazın olmasa, şirin səsin xoş avazın olmasa. Gəl sənə mən düzgün öyrədim üsul, sən də mənim kimi danış oğul. Sən tələbəliyə eləyərdim qəbul, əgər özün etirazın olmasa, əgər ki bir etirazın olmasa. Sən necə aşıqsən sazın olmasa, sən necə aşıqsən sazın olmasa. Hər şairin sözdür əldə silahı, bir söz desəm yadda qalar şifahi. Bu təbi mənə bəxş eləyib ilahi, ömür heçdir alın yazın olmasa, ömür heçdir alın yazın olmasa. Sən necə aşıqsən sazın olmasa, sən necə aşıqsən sazın olmasa. Hərdən salamlayarsan, sən məni bir hərdən salamlayarsan, şirin xoş sözlərlə kəlamlayarsan. Sən bir işi necə nizamlayarsan, düzgün daş ilə tarazın olmasa, əgər düzgün daş tarazın olmasa. Sən necə aşıqsən sazın olmasa, sən necə aşıqsən sazın olmasa. Balacaq qulaq as bu zaura, bir bax onda qamətə saf qürura. Zaur dəvət edib gəlmişik bura, sən mi gələrdin zakazın olmasa, sən də gələrdin zakazın olmasa. Sən necə aşıqsən sazın olmasa, sən necə aşıqsən sazın olmasa. Bu rus sözlərini də qoy bir kənara, Arifə bəs eylər bircə işarə. Zaur səni tapşırmazdı vüqara, bu talihin alın yazın olmasa, bu qismətin alın yazın olmasa. Sən necə aşıqsən sazın olmasa, sən necə aşıqsən sazın olmasa. Şairin söz sətrinə gəldi bura, Samirənin xətrinə gəldi bura, sözün qiymət
qiyməti yox, bazın olmasa Söz və qiyməti yox, bazın olmasa Sən necə aşıqsən, sazın olmasa Sən necə aşıqsən, sazın olmasa Hər evin həmişə Samirə qonaqlı olsun Gələn qonaqların maraqlı olsun O ailən oğul uşaqlı olsun Samirənin tezliklə oğlu olsun Mən qızın deyərdim qızın olmasa Mən qızın deyərdim nazın olmasa Olardım sazın olmasa Sən necə aşıqsən sazın olmasa İnsan olmuşum insanla Eşkimin yolları aldı karanlık Cavanlık, cavanlık, ah bu cavanlık Cavanlık, cavanlık, oh bu cavanlık Cavanlık, cavanlık, ah bu cavanlık Cavanlık, cavanlık, oh bu cavanlık Kimseden çıkmadı bir ses Hardadır o dostluk, o mehribanlık Dad ettim kimseden çıkmadı bir ses Hardadır o dostluk, o mehribanlık Cavanlık, cavanlık, ah bu cavanlık Cavanlık, cavanlık, oh bu cavanlık Cavanlık, cavanlık, ah bu cavanlık Cavanlık, cavanlık, oh bu cavanlık Cavanlık, cavanlık, ah bu cavanlık Cavanlık, cavanlık, oh bu cavanlık Cavanlık, cavanlık, ah bu cavanlık Cavanlık, cavanlık Var olun. Ben bir daha bu müzik içeriyetini alkışlayıram. Allah sizden razı olsun. Bir daha ürekten xayiş edirəm hamımızdan. Bir beyin kardeş kimi. Bu müzik içeriyetini ürekten alkışlayaq. Ay sizden Allah razı olsun. Sağ olun. Xoşbəxt olun. Giriş edən dedim ki, Zahar Aşiq bildiyimə görə Lənkəranlıydı. Yoxsa yox? Yox. Lənkəranlı deyil. Ben o belə bir söhbət yayılmış ki, Zahar Aşiq Lənkəranlı. Yox. O, Bakının zorunda da olur. Əslən, bu zonalısın siz. Bəli. Bəs Lənkərana bağlayan nə olmuşdu? Lənkəranda siz, o həyat, həyatı orada keçirdi. Niyə? Orada dostları, orada, o havası, o ürəyində üzü biz ki problem vardı. Həmişə o gedirdi, orada ona havası ona düşürdü. O dostları çoxsu. Gəlir burada eləşək. Çoxsu. Dostlar çağırırdı Lənkərana, tez-tez Lənkərana gedirmiş, hə? Yoldaşı da, Lənkəranlıdır da. Həyat yoldaşı da yoxdur. Həyat yoldaşı da oradadır, ona görə orada qalırdı. Lənkəran çox sildi, həqiqi mənada. Lənkəran uşaqları bunun xəstini indiyə kimi də istəyirlər, indiyə kimi zəng edirlər, soruşurlar. Ona görə, o şeyə görə, amma Lənkəranlıdır, o... Bu zonalıdır. Zahar zonalıdır, var, kasetdə vardı, onu vardı, rəhmətli Ağa Səlimin vaxtında. Biraz özünüz haqda məlumat verin, adınız, soyadınız. Mənim adım Nürəttin, Sərxan Bəyev Nürəttin İbrahim oğlu. Nə işində işləmişsiniz, qabaqlar haqda indi? Mən qabaq işləmişəm. Vayna zavod vardı, Vayna zavodda işləyirdim. Hərbi zavodda? Hə. Nalaçıq işləmişəm. Sonra 16 ildir oxumuşam, qutarmışam. Neçə uşağınız var? İki oğlum vardı. Vəssalam. Hə. Qız sad? Yox, Allah təala qız qismət eləməyib bizə. Böyük oğlu Zavur idi, hə? Bəli, Zavur. Kiçik oğlu qardaşın nədir? İlqardır. İlqar. İlqarın da bir övladı var, hə? Hə. Allah saxlasın. Onu da... Rəhmətli öləndən sonra bir qız oldu da, Lənkəranda bir qızı var onun. Zahar Aşiqin? Hə. Mən Zahar Aşiqin istəyir evlənmişdi, mənim.
O birinci dəfə evliliyi alınmadı, ikinci dəfə evlənmişdi. Hətta eşitmişəm, üç dəfə evlənib, ha? Yox, eşitmişəm, üç dəfə. Hansı narazı idiniz? Hansı yəni, evlilikdən narazı idiniz siz? Məndən ləqədir ki, özləri xoşbaxt yaşasınlar. Mən atayım, mən istəyirəm ki, övladım xoşbaxt olsun, ləvələrim yanımda olsun. Bilsiniz, Zahar, o Zahar elə idi ki, bizi dağ qoydu. Heç kim inanmadı onun ölməyinə. O dərdini heç kimə demirdi. O 2009-cu ildə o yazıq həm strokada da işləyib, tikintidə tüklər, tüklərin şirkətində də işləyib. İşdən qorxan adam böyürdü. Yəni ağrıdan, əzab, əzabdan, əziyyətdən? Əzab, əziyyət yolu. Onun yolu 31 yaşına kimi əzablı keçib onun yolu. Namuslu, qeyrətli. Bilsiniz, adamı olur da dost arasında, bunda küsmək yox idi. O bir saat keçəndən sonra, deyil məsəl üçün, Zahir mənim, bağışlayın, mən sizə acı söz dedim, üzr istəyirəm sizdən. Bunda elə şey vardı. Hər adamda o yoxdur. Övlad dərdi çətindir mənə. Çətindir, çətin. Saat 8-də ölüm xəbərini eşitdim, mən ləkana getdim onu gətirməyə. Mənə çox təsir edir o. Onun gələcəyi, o sizin proqramınızda çıxmışdı, Ayzaharın verişində. Onu sevinirdi, eşitdiyimə görə çox. Hə, deyil, baba deyil, Ayzaharın verişində. Doğrudan da bütün buzovuna, bütün qohum aqraba deyil ki, həyif ondan, həyif. Həyif getdi o. Özü Moskvaya getməli təzdən. Hələ bir aydı gəlmişdi Moskvadan. Deyil ki, baba deyil, Zaharın verişində çıxdımca, yazıq bu qədər əziyyət çəkib, o qədər kasetlər bıraxırdı. Bilsiniz, Zaharın mənim bu... Efrə çəkmirdi heç kim, hə? Hə, heç kim çəkmirdi. Sizdən sonra məşhurlaşdı bu. Dedi Zahar, hələ sən, sizin verişinizdən sonra çox təkliflər gəldi, ona qismət olmadı. Həmişə deyir, mən zaban gedəcəm, mən zaban gedəcəm. Deyirdi ilə? Niyə, nədən hiss eləmişsiniz? Nə bilim, siz çox əziyyətlər çəkirdi. Və gedirdi, toylara gedib, oraya gedib. İmkanı olan ki, kaset çıxadır, bəxt yaxşı yerdi həyatda. Edə bilmirdi, ha bu? Hə, elə bilmirdi. Epirə çıxa bilmirdi. Deyir, papa, bir də efirə çıxsam, bəs salam. Amma indi bütün Azərbaycan yox, bütün Rusiyadan elə bizə zənglər gəlir. Heç kim inanmır ki, o... Dünyasını dəyişir, ha? Hə, o heç kimi dərdini deməzdi. Amma 2009-cu ildə, demirəm, stroka işləyəndə getdi, mərkəzi klinika getdi. Bunda... Ürək saçmamazlığı var idi. Ürəyində eknokok kistə vardı. Sağ mərdəciyində, epikrizləri hamısı var. Ay, belə gedib, ay, nə bilim, dozası olur, bilmədiyi şeyi niyə danışırsınız, ona görə istəyirəm mən. Onun sağlığında niyə demirdiniz onu? Mən həmişə ona deyirdim ki, bala, birdən belə deyirdi, papa deyir, mən hələ şeylə məşğul deyirəm, mən lazım deyirəm. Mən sizin verilişlərdə həmişə baxıram, mən fəxr edirəm, məsəl üçün, siz mən qapıma gəlmişsiniz. Yox, bizim də borcumuz, bizə vaxt istəyir, bir axtardıq, zorla tapdıq doğrudan da. Hətta bəzən meyxana ifasalarından soruşanda, bilmirəm, bilmirdilər, yoxsa demək istəmirdilər nömrəsini? Yox, nömrəsi nömrəsini bilmirdilər, ola bilər. Niyə bilmirdilər, hamısı bilir nömrə. Vermək istəmirdilər onda, yoxsa? Nə bilim, valla, onların öz işləri. Dostu kim idi meyxanada? Meyxanada, bir Ataş. Ataşın dostu idi? Ataş bu evin adamıdır. Ataş mənə, əsə belə, üçüncü oğlumdur. Mən onu çubal ayırmamışam. Ataşla ikisi həm bir şey, Allah canını sağ eləsin. Bunlar uşaqlıqdan bir yerdə elə meyxanaya bunlar gəliblər. Niyə Zaur atasının adının soyadını götürmədi? Zaur aşiq. Aşiq ümumiyyətlə nə demək idi? Aşiq, o sənətin vurğunudur. Sənətin aşiqi. Çoxsu deyirdi, o da şey deyirdi, vüqad verişlə deyirdi ki, aşiq dövmə, elə bilim, aşiq dövmə bu meyxana deyəndir. Aşiq başqa, aşiq başqa, deyirdi Zaurda. Bu, onu bir nəfər deyirdi, Zaur deyir, sən bu sənətə çeysən, ay bu zonalı, ay zabıratdı, arvat tərəf zabıratdı, mən tərəf bu zonalı. Dedim, sən bu qədər kaset çıxardırsan, bizi çaşbaş salmışsan, Gəncədə də getdi işlədi də. Xanınıza çağıra bilərsiniz mi? Yox. Bir iki söz soracağım. Ağlayacaq. Yox, niyə ağlayırdı burada yanında? Xanım, gəl bura. Yoldaşınızı da bir görək. Adı nədir? Adı nədir? Günara xanım. Günara xanım, gəlin bura, xayiş edirəm. Bir iki söz soracağım və salam. Danışam bizi, ağlayacaq.
Bir kişi söz soracağım, heç nə deyiləm. Xahiş edirəm, bir dənə gəlin bura. Gəl Zahir, gəl sən bura, gəl qaqa, gəl bura. Gör adını nə qəşəng bilir, hə? Gəl görüm o. Gəl indi o qəşəng-qəşəng gibi buraxım, görəcə oynayayım. Ha, yaxşı, gəl görüm kim səni. Bir iki söz soracağım, gəl çağır bura. Ax. Olmadı heç də əyan. Hər sirrimi bildim özüm. Etmədim çün sevgidən hər aşiqə söz gözəlim. Zahur eşqində əsir. Məcnun kimi quldur sənə. Nə desən səndən razı. Baş üstəyə düz gözəlim. Salam eləyəkin. Nə tərsiz? Bir şey eşitmişəm, bir ana kimi, o atadan soruşmadım, sizdən soruşmaq istədim. Güya dünyasını dəyişənə qədər siz nəsə küslü olmuşsunuz, inciliyiniz olub evladınızla. Elə bir şey var? Yox. Elə bir şey olmuyor, ha? Yox. Nəsə, ikinci dəfə evləndiyinə qədər. Hələ, rəhmətə getməmişdən inanırsınız, qızət 8-in yarısı keçinib. Amma 2-in yarısı mənlə telefonla danışdı. Həmən günü. Danışdıq. Nə bilim, yaxşı idi. Amma eşitimə görə ikinci dəfə evləndiyinə görə siz narazı olmuşsunuz ki, bizim xeyr duamız olmadan gedib evlənmişsən belə ilə. Hər vaxtınız xeyr olsun, hörmətli tamaşaçılar. Bugün biz daha bir mərhumu yad etmək üçün gəlmişik. Onun adı Zaur Aşiqdir. O vaxtlar biz Ayzaura onu çəkmişdik. Meyxana ifaçısını qəbirini ziyarət edirik. Allah qəni-qəni rəhmət eləsin. Övlad dünyasını dəyişəndə, övlad itirəndə o böyük bir itkidir, ana üçün, ata üçün. Çox, çox böyük, çox böyük sağlam. Deyiləsidir. Saat 8-də ölüm xəbərini eşitdim, mən vəkana getdim o gətirməyə. Hörmətli tamaşaçılar, Ataş, Zaur Aşiqin yaxın dostlarından biri olur. Allah sizə köməyiniz olsun ki, gəlirsiniz, yad edirsiniz. Allah sizi var eləsin, Allah köməyiniz olsun. Ataş, soruşardım sənə, Zaur Aşiq necə bir ifası, necə bir meyxanasıydı? Tövb, meyxanada hər kəsənin öz yolu var, Zaur. Bu Zaurunda öz yolu olub. Şirin meyxana deyib. İndi bunun bu o qəşəng-qəşəklə tutuzdurdu, amma o demək deyir ki, Zahar yəni təzədir. Yəni təzə deyib, yox. Zahar da bir ardasa 2000-dən zilə o meyxana deyib. 2000-ci ildən. Yəni deyib, o vaxtlarda disko olub, kaset olub. Yəni çox maraqlı meyxanaları olub. Sadəcə qəşəng-qəşəklə tutuzdurub. İndi hər ən bir cür qisməti vardı. Adam var ki, 10 il əziyyət çəkir, heç nə eləyə bilmir. 15 il əziyyət çəkir, 16-cı ildə nəsə eləyir. O deməyə deyir, amma yaxşı sənətkar olub. Sözünü deyib. Amma yarımsıq qaldı istəyə arzuları qəlbində. Hə, arzuları. Nə istəyir? Ən istədiyi nəyidir? Onun ən böyük arzusu idi ki, yəni tanınsın. O, biraz şöhrət fərəs idi. Onu beləcə eləcə deyirdi. Efirdə də göstərsinlər, hə? Hə, efirdə də göstərsinlər. O, sizin verilişə çıxanda inanırsan ki, onun bəlkə də həyatda ən böyük arzusunun biri həyata keçdi. Yəni, bunu rəhmətli özü də deyirdi. Mən də eşitmişdim ki, sevinibmiş həmin efirə çıxandan sonra. Hədi. Allah rəhmət eləsin. Qəbri nurla da olsun. Allah o dünyasını versin. Cavan dünyasını dəyişib, nə yaşayıb, nə görüb. Eyf, Allah rəhmət eləsin. Mən elə bilirdim, o Lənkəranda yaşayır. Amma Günəşlidə yaşayır. Yaşayırmış. Salam əleyküm. Salam əleyküm. Hoş geldiniz. Zahur Aşiqin siz atasınız da? Bəli. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Gəlmişik yad etməyə, Zahur Aşiq haqqında bir eləyiş çəkməyə. Sağ olun. Allah. Olar içəri keçmək. Buyurun, buyurun. Keçin. Salam əleyküm. Nəfəs qalır.
Bu da qardaş Zaur Aşiqin qardaşıdır. Bu da oğlu oğludur. Zaur Aşiqin adını daşıyır. Adı Zaur xətirdə qoymuşuq. Anadan olanda rəhmətə getmişdi yoxsa sonradan qoydu? Sonradan oldu. Sonradan Zaur rəhmətə gedəndən sonra 40 çıxandan sonra çıxmamış uşaq oldu. Rəhmətə gedəndən 40 çıxmamışdı sonra. Əmsinin adını daşıyır. Bir sən də gələr. Anam bacım qız gəlir. Əl ayağı düz gəlir. Əl ayağı düz gəlir. 7 oğul istərəm. Bircə dənə qız gəlir. Qız gəlir. Çox sağ ol. Allah xoşbəxt etsin. Bir daha. Bir daha. Anam olsun bir də deyir. Anam bacım qız gəlir. 3 dəfə aç. Aha. Əl ayağı düz gəlir. Yeddi oğul istərəm. Bir daha uşaqlı qız gəlir. Bir daha aç. Bir daha aç. Bir daha aç. Kardeşin gəlir. Tamam. Açsa bir dükkan. Görürüz bağlamayın. Siz bağlamayın. Siz bağlamayın. Buyurun. Allah xoşbəxt eləsin. Çox sağ olun. Əvvəla hamımıza xoş gəldin deyirəm. Axşamımız xeyir olsun. Həmişə belə toylarda, ziyafətlərdə görüşək. Bugün mənim həyatda ən xoşbəxt anamdır. Soruşsanız, niyə? Məncə, bunu sual etməyə dəyməz. Bugün mənim əziz qardaşım, İlqar qardaşımın toy ziyafətidir. İnanırsan, gəl bura, baba. Sizlərdən də özür istəyirəm. Bəzən mən sənə deyirəm, deyirəm, arxamız bu muskatlara tərəf olur. Amma mən fəxr edirəm ki, mənim arxamda belə qardaşlar deyənim. Bir də bu muskatları ürəkdən alqışlayaq. Bu məclisi də oradan da feyziya verənim bu qardaşlardır. Allah sizlərdən razı olsun. Papa, həmişə toylarda, ziyafətlərdə gəlirik, çıxırıq mikrofon qarşısına. Deyirik, Allah filan qardaşımızı xoşbəxt eləsin. Amma mən bu günləri bu sözü ürəkdən deyirəm ki, Allah mənim qardaşımı xoşbəxt eləsin. Bugün mən öz qardaşımın toz ziyafətindəyəm. Allah İlqar, Lamiyə, sizi qoşa qarısın. Valla. Allahdan sənə arzu edirəm. Gələnləri bu vaxtı mən də bir əmeliyyə, siz mən də oturun bir qardaşımın oğlu üçün meyxa deyim. Allah sizi xoşbəxt eləsin. Thank you.
çəkməsi ürək bu dərdə. Dərd çəkərmiş insan heç bu qədərdə. Ay Allah, qalmadı canımda canlı. Dərd çəkərmiş insan heç bu qədərdə. Ay Allah, qalmadı canımda canlı. Cavanlık, cavanlık, ah bu cavanlık. Cavanlık, cavanlık, oh bu cavanlık. Cavanlık, cavanlık, ah bu cavanlık. Cavanlık, cavanlık, oh bu cavanlık. Kim istərsə özünkü gizlərsə. Çox özünə baxandır. Ay Zaur. Ay, bəri bax görüm ver. Adın nədir? Hə? Aşam bil. Yox, əşyə yox. Adın nədir? Zaur. De Zaur görüm. Hədə. Zaur da görüm. Onki adə. Bu da balaca Zaur da. Allah saxlasın. Sağ ol. Arzularım deyildi daşa. Ümidlərim çıxdı boşa. Hər şey edər. Kədər döndü gözlərində yaşa. Bir dəfa, bir dəfa atmışsan odlara. Elə yandırmışsan sevmərəm bir daha. Həsrətə qul etmə məni, bağla məhəbbətmə məni. Dur gəlirəm, yarırəm, sən də atıb getmə məni. Bir dəfa, bir dəfa atmışsan odlara. Türkiyənin tanınmış brendi olan King elektrik mətbəx avadanlıqları yaz-yay kampaniyasına start vermişdir. Nahar, mətbəx, təmizlik, fərdi baxım kimi 100-dən çox məhsul növü ilə uyğun və əlverişli qiymətlərlə mağazalarımızda. King Türkiyənin öndə gələn elektrik ev alətləri markalarından biridir. Və eyni zamanda bəyan edim ki, 4 il zəmanət verən tək markadır. King elektrik məşəd avadanlıqları hər hansı birinin evinə alan müştəri başqa bir markanı heç də arayıb axtarmayacaq. 2 ildən çoxdur ki, Azərbaycanda istifadəçilər artıq King markası ilə tanışdır. Onu da deyim ki, artan bir satış qrafiki buna bir səbəb olaraq söylənilə bilər. Azərbaycan istifadəçiləri King markalı məhsullarını evlərinə almaları ilə, istifadə etmələri ilə, keyfiyyətini öz gözləri ilə görmələrini tövsiyə edirik. Ünvan, Sədərək Ticarət Mərkəzi, 1 mərtəbəli elit, sıra 4, mağaza 17. Telefon nömrə 055-421-80-80. Şu doğuşu
Aşıq Samirə alqışlar. Həmişə müğənni oxuyanda ansambl ayaq üstə qalxır. Bir qalxın ayaq üstə. Xoş gəlmisiniz sizlər. Hamı bir nəfər kimi bax. Ay sağ olun. Ansambl təqdim edin Aşıq Samirənin gözəl ifasını, gözəl oxuduğu mahnını müşayiət etdilər. Əyləşin uşaqlar, çox sağ olun. Xoş gəlib, hər biriniz xoş gəlmisiniz. Ansambl təqdim edim. Bizdə burada rəhbər Emin qardaşımızdır. Adı var? Nəfəs alətləri. Emin. Yox, ansamblın adı var? Ansamblın adı ümumi. Hə, hə. Yox, ad qoymamışıq. Emin, sonra qardaşın adı nədir? Alim, Toğrul, Namik, Eyşən. Gəlinim, gəlin gətirən vaxtın deyil, Gəlin, gəlindir. Hələ ki, özümüz gəlindir. Mənim bala-bala deyirsən, yaxşı olardı. Çoxu deyəcəksin, nə belə məcbur idi, Zahur getdi, Samirə xanımı çəkdi, qoy sonra çəkərdi, yaxud da əvvəl çəkərdi. Bəlkə də bizi qınayarlar, amma qınamayın. Bu da bir savabdır da. Çox qalmayın, efirsiz. Xoş gəlmişsiniz, hamılıqlar. Bütün qonaqlar. Amma boş qalıb yerlər, bilmirəm, niyə alınmadı. Var mı? Gəlirlər. Niyə gəlmirlər? Niyə evə qonaq dəvət edirsiniz də? Valla, bir yandan qınayıram, bir yandan qınamıram. İndi hamısının belə toy vaxtlarıdır, toylar var, işləri var. Efir də lazımdır, amma kimi məcbur eləsin, dəvət edirik. Gələn sağ olsun, gəlməyin, yenə də sağ olsun. Məsləhət bilən gələr inşallah. Kimlər gəlib yenə çox xoş gəliblər. Tıxaclar da doğrudan çox da ola bilər, onun üçün gecikirlər. Xoş gəlmiş Səzi. Nə var, nə yox? Çox sağ olun, xoş günlərə gələk. Hər şey əladır, salamatçılıqdır, şükür Allaha. Tıxaclar çoxalıb şəhərdə. Tıxacdır, bəs sizə tıxac deyil? Yox, indi nə bilim, mən biraz uzaqda yaşayıram deyən tez çıxıram evdən. Xoş gəlmişsiniz Vüqar müəllim, Məşdağdan gəlib, qardaş. Çox sağ olun. Mən Samirə xanımın evini elə öz evim qədər əziz, doğmalarımın evi qədər əziz bilirəm. Bura gəlməyə... Ona görə əli boş gəldim. Əli bir konfə də alıydım, bir yanı verir. Göndərmişəm, dün əli... Hansı, onları sən gör. Həci, siz də xoş gəlmişsiniz. Çox sağ olun. Bir bazı məlumat verək müəllim haqqında, elə Həci siz verin. Olar mı? Yaxud da elə Samirə xanım. Mikrofonu verin orada var. Həci, qoy qalsın sizdə. Olsun. Etibar müəllim, deməli, Köroğlu ansamblının yaradıcısı, rəhbəridir Qasım bəyli. Və mən deyərdim ki, ansamblın son üzvlərindən biriyəm. Mənə qədər Teyyub müəllimdən də əlavə, daha bu gözəl xalq artistlərimiz, əməkdə artistlərimiz var ki, o ansamblından bəhrələniblər, keçiblər, dərs alıblar. Yəni, Etibar müəllim yetirmələri çoxdur. Son yetirmələrindən biri də bizi belə... Ansambl yenə də fəaliyyət göstərir? Var, ha, yenə də? Bəli, lazım olanda göstərir. Lazım olanda? Bəli. Lazım olmayanda? Lazım olanda göstərir. Salistiniz kimindir, Etibar müəllim? Salistlər hal-hazırda gördüyümüz salistlər də olur. Yəni ki, baxır... Təzə yetişdirə bilmirsiniz? Mən özüm indi hal-hazırda... Ansamblində var, Azərbaycan Zərəf Larmonisinin mahnı və rəqiz ansamblının musiqi rəhbəri işləyir. Mənim yaradılığımı inkişaf edir, yəni ki... Gedir. Bəli, gedir. Yaradılıq yana bilməz, yəni ki, balıq susuz qala bilməz, mən dələnci. Vüqar müəllim, qardaşı tanıyırsınız? Yox. Yox da. Mən nə dedim? Dedim, yox, yox. Vüqarı tanıyırsınız da, Vüqarı da tanımayan adam var. Buradan gəlməyib, bu uzaqdan gəlib. Bura adamı döyür, yox. Haradan gəlmişsən, qardaş? Lənkərandan gəlir. Yox, Lənkəran demədin. Danışma, mikrofonu qoy hələ. Asma hələ. Elton gəlməlidir, gəlir uşaqlar. Başa düşəmirəm, bu adam bir tərəfdən efir istəyir, bir tərəfdən mənə zəng salır, zaur, belə zaur, mənə nə vaxt çağıracaqsan, çağırıram, belə də gəlmir. Bu nə olan şey? Ağır adamdır. Ağır adamdır. Lift yürəyə götürmür, pləkən ayaq. Həcə, sizə söz verək. Gözəl bir ifa et, canlı-canlı oxuyun, ansambl buradadır. Elə bir şey yoxdur. O, iki oğluz var. Bir Zaur Aşiq, Allah rəhmət eləsə, bir də
İlqar. Eşitimə görə bir də Zauru bu oğuldan daha çox istəmişsiniz. Biz fərq qoymamışıq Zauru mənim. İkisi də eynidir bizim üçün, amma nəsə o başqa idi. Mən fəxr edirdim ki, Zauru mənim. O başqa idi. O bilirsiniz necə idi, o belə... Bayvo uşaq idi, necə deyim? Mərd, ha? Mərd uşaq idi. Bir şey də deyirlər ki, şayələr, söhbətlər yayılır ki, o öz evini yıxdı. Bu barədə nə deyə bilərdiniz? Yəni, özü özünə etdi. Nə bilim, Allah, nə deyim? Ətrafında olanlar məncə deyirlər ki, onun nəsə... Yəni, əhalisində olan dostları yaxşı olmayıb. Yox, dostlar yaxşı dostlar. Yox, sahib olub. Bayram mənim dostu, meyxanası ataşdı, o dostları pis olmuşdu, sabuxu xırdalandı, onlar niyə dostları pisdir, kuruğu özünü aparan... Atadan soruşdum, anasından soruşaq, Lənkirana bağlayan nə idi? Yoldaşı oradan idi onun. Yoldaş tərəfə yıxılmış ki, öyə deyək, yoxsa nəyə görə? Yox, nəsə bilirsiniz, o xəstəliyinlə əlaqədər həmişə deyirdi ki, əlməm, oranın havası düşür mənə, Lənkiran. Deyir, ora gedirəm, elə bir-biraz rahat oluram, onda biraz ürəyində problemi var idi. Bura gəlirdi, deyirdi, yox, yəməm, bura sıxır elə bil mənə, havam çatmır. Amma ora yaxşıdır. Neçə övladı qaldı? Birinci xanımdan? Bir qızı. Birinci xanımdan bir qızı? Yox, birinci xanımdan iki qızı var. İki qızı, sonra ikincidən də? Hə, ikincidən də bir qızı oldu, onda ki, də qismət olmaq. Oğlan vermir, həmişə deyir. Gözü görmədi onunla məsələn. Deyirdi ki, mama deyir, oğlum olsa, aşıq qoyacam adını. Necə, necə? Deyir, oğlum olsa, deyir, aşıq qoyacam. Qızım olsa. Adı nə idi bunları? Əsnad. Əsnad qoyub, o Qurandan götürüb. Aha. Onun Zauru mənim burada, görürsünüz, hər şeyi buradadır bana. Möhür, zadı, hər şeyi. Bu hamısı Zauru aiddir. Anasına demirəm bunlar, heç birinə. Yadigarı qoydu, getdi. Toy yadınızdadır? Toy, ilk toyu. İkinci toya mı getmədiniz deyəsə? Yox, getmədik. Amma birinci, yəni sevinə-sevinə. Ürəklə getdi, iştirak elədiniz. İkinciyə gelmədin, yox. Özü seçmişdi birincini, yoxsa siz... Yox, elə özü, elə birincini də özü. Hamısı özü seçib. İkincini də, nəsə... Birincində xoşbəxt olmadı, yoxsa? Yox, olmadı. Olmadı, nəsə alınmadı. Nə deyə bilərdiniz? Yəni, səkiri təqdim edirik, bu həftə inşallah efirə gedəcək. Zaur aşiqin efirdə görmək sizin üçün xoş idi mi bir ana kimi? Əlbəttə. Bizim efiri xatırlayırsınız, tamaşa etmişdiniz onda. Mənə qədər ən sevdiyi elə o vaxtlar olmuşdu ki, efirə çıxdım. Efirə niyə qoymurdular sizcə onu? O vaxt Zaurmaz özünüz bilir ki, imkan dərəzində, kimi çeydirdə gedəmirdilər. Necə? O vaxt bizim çamışın gəlir maddi cəhət olmaq. Bu yazıqları nə qədər eləyir, məsəl üçün, gedib, biliyorsun, 700 dollar şey bırakırdı. Diski çıxartmaqsın, kaset çıxmaqsın. Deyib, baba, bir tane klip çektirseydim, onda Allah qaynımın canısı, böyük dayısı apardı. Sanga saldı, belə özlərini çektirdi, klip çektirdi. O arzusu böyüydü. İndi uşağım indi gəldi, tanınırdı hər yerdə. Əcəl apardı onu. Uşaq pis olanda, ümumiyyətlə, övlad yaxşı olmayanda, yaxşı çıxmayanda, ana yaxud da ata o uşaqlıq anlarını, o əzab əziyyət çəkdiyini xatırlayır. Amma siz o övladınızı yəni belə tez bir zamana itirdiniz və ürəyinizcə, belə deyək də, onunla yaşaya bilmədiniz və öz hisslərinizi ona bildirə bilmədiniz. Yəni, bir toy belə oldu, ikinci toy belə oldu. Nə xatırlayırsınız? Zauru aşiqdən nə yadınıza düşür tezsiniz? Bilirsiniz, Zauru mənim. Qoy danışın anası, aha. Mən danışım onun yerində də. Aha, buyurun. Yəni, bala... Bilsin necə adamdır. Oturdu qoxam ağırı bazadır, məsələn, bir məclis olsun ha. O, Molla Nəsəddin ləsifələri var, adamı güldürsün. Heç nədən dur, bir dənə qafiyyə tutacaq sənə üçün, tut qarını, bağışlamayın, tut qarını gülgünə. Belə adam idi. O, yəni, meclis aparan, məsələn, qoxum sevən, çox belə qəlbi açıq adamdır. Məsələn, atayamıyor, mənə deyirəm, Aycar, deyə belədən, şeylədən, spor düşür mənə, aslanma qoşuyanan kimi bir dən mesaj görür, papa qələt edin, bağışdan. Bağışdan. Babanın, mən ona görə həmiş keçirdim onu. Yox, oraya təmsil edəyəm.
O ürəyi bağrımda yoldaşıma dedim ki, neyse zahar da olacak. Ama öğlen günü, elə dilə ölüm, heç nə istəmirəm zahar. Ama atamın görəkdir deyirəm həmişə, bu balaca nəvəmin canına and içirəm. Mənim ürəyim ağrıyanda yoldaşıma dedim ki, günlərə neysə olacak oyuna, neysə zahar bir şey edəcək. Neysə problemə. Həkim də deyər ki, buna sən bir həftə ömrün var, öləcəksən. Durub buradan getdim mən həkim yanında, dedim, utanmırsan, bunun atası var, yanı, xəstəyə söz deməzlər, axı sən həkimsən. O, bir ay, zahar mənim, biz de elə bildik ki, bu adam özünü də döyürdü. Nə qədər dərmanlar, bunu hara apardım. Axırı gətirdim o şeyi çatdırdım. Getdim Moskvaya, dedim, baba gedirəm, o qarın çoğun baxdım. Dedim, sən fevralın onu hara gitsin, sana tutun. Getdi, indiyə kimi də. Bir aylık keçmemiş geldi, göremedi telefonda zeng gelir. Zahar gelmesen Ulyansk'da sen konsertin var, orada kısmet olmadı. Kardeşinize desteğiydiniz. Elbette ki. Meyxana ifasıydı ve böyle deyik, harada görende sizi de tanıyırdılar ki Zahar Aşık'ın kardeşi değil mi önce? Ne kimi böyle desteğiniz olmuştu ve hatta indi Zahar'ın yokluğu necə hiss olunur? Çok pis. Çox çətin. Sinanan bilmirik ki, rəhmətə gedib qardaşım. Sizlə belə yəni açıq idi arası, yoxsa yəni hər sözünü deyirdi? Açıq idi. Ən böyük arzusu nə idi? Ən böyük arzusu idi ki, yəni. Popülər olsun, yəni qabağa getmək. Amma bir şey etmişdim ki, bir maşın istəyirmiş, bir də popülərlik istəyirmiş. Hə, şükür Allaha, yəni. Oldu da. Maşın, oldu da. Ne hansı maşın istiyordu? Gəlin yaxın. O ki BMW. Ha? BMW idi o. Fərqlənməz. Nə bilirəm. Maşın. Maşın BMW istiyordu. Özə X5 seriyası. Aha. Ala bildin sonusu? Yo, ona qismət olmadı X5, amma Mercedes var idi. Bayaq yoldaşınıza mən sual verdim. Dedim ki, ana dünyasını dəyişir, ata dünyasını dəyişir, qardaş bacam, övlad dünyasını dəyişəndə, övlad itirəndə o böyük bir itkidir. Ana üçün, ata üçün. Çox, çox böyük. Çox böyük. Yəni, deyiləsidir. Allah qəni-qəni rəhmət eləsin. Onun mahnısında belə bir sözlər var. Qəşəng, qəşəng. Sözlər necə idi onun? Sevgilim alladım məni. Aha. Sevməyib alladım məni. Sən demə fırladın məni, qəşəyən, qəşəyən. Kimə aid edib onu? Nə bilim, valla. Var idi elə bir şey, yoxsa? Yox. Elə belə. Qafiyə, açıb o qafiyə ilə gedir. Sasıdakı qəşəyən, qəşəyən mədaliyyəsində görə. Onu kim demir, kim alına salmış o qəşəyən, qəşəyən? Özü. Özü küləşmiş. Heç kim özü. Özü. O, bir sən necədir, zəhə? Məsələn, orada görsən bu blaklar mahlular geyir. Dedim, abala, sən bir dən televizyon çağırsalar da, sən gibi olduq insan olayı. Ama bizim efirə görə, sadəcə bizim efirə onun sözlərini dəyişdi. O sözlə biraz başqa sürəkdi. Efirə görə mən dedim ki, ona efirə verə bilmiriz, içsə dəyişir. Mən zaharam deyir. O cavanlar üçün də, məsələn, maşında doxdur. Ama efirdir, mən də efirin etikası vardır. Təbii. Axmazat deyirəm ki, gedim onu çeliyim. Öldüm də, düzü boşuma, Lənkəran çelib də. Dostları vardı, Allah rəhmətin bir-iki dən dostu vardı, bunu hansı ki patəşki ilə qabağa çəkər. Onlar da avara düşdü, rəhmətə getdi, ondan sonra pis oldu. O tərtərdə bir dostu vardı onun, adaşı, o da getdi rəhmətə. Çox pis oldu, deyir, onlar getdi, mən çıxıb gezdim cavan, deyir. Elə deyirdim, aman, deyir, mən ölüb gezdim, ondan sonra mənə qəzimi bilirdiyiz. Deyirəm, abalat, yan görürüm, nə ölümlə danışsın, sən hələ indi başlayırsan. Hə, yəni nə narazılığınız var, nə deyirdiniz ki, oldu? Deyir, işləmirsən, yoxsa necə? Hə, anası ilə çeyirdim, mən yox. Anası deyir ki, sən onları çeyirirsən, sən onu xarab edirsən, qoymursan. Dedim, hələ mən ölməmişəm, hələ mən canım, yüreğim işləyirsən. Anası deyirdi ki, işləsin. Ged işlədə balım, ged işlədə. Çoxsa ona görə narazılıqdır. Nə saxlayırsınız ondan evdə, nə qalıb? Onda, onun qalçıqı qalıb orada, şey qalıb, hamısı qaldı Lənkəranda. Onlarla münasibətiniz yoxdur? O xanımla... Belə yox. Qayını gəlir, gedir. İkinci yoldaşıdır da, yoxsa birinci? Birinci yoldaş aralı idi? Birinci, Gəncəli. Gəncəli. 2007-də onlar boşandılar. Onlar heç danışmaqsa, mən barmaq. Yəni, kostümü qalıb, köynəyə qalıb? Yox, kostümləri oradadır hamısı. Mən durum, yoldaşıdır. Mən deyəmərəm ki, belə onunla kostümünü şey edir. Bir-iki ilə
köynəklərini götürdü. Dedim ki, anası qoxulur iyi. O həmişə duxu sevəndi. Dedim, bala, bu duxu ilə sən çimirsən. Elə, elə çox vurur da. Hə, deyim, qardaşı alırdı, məsələn, gizlədirdi. Özünü gizlədirdi. Deyirəm, nə olur?